Hər vaxtınız xeyir olsun, arayında az izləyiciləri. Yeni bir həyət evi çəkib sizə təqdim edəcəm bugün. Həyət evimiz Xırdalan şəhərində yerləşir. Gözəl bir ərazidə yerləşir. İcra hakimiyyəti binasının yaxınlığıdır bura. Bir nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Belə bir həyət yanı sahəsi var. Gözəl bir həyəti var. İki avtomobili sərbəst şəkildə həyətinə daxil etmək mümkündür. Görürsünüz. Videomuza sonuna qədər baxın. Kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. Mənim nömrəm 077 ilə 402 6989-dur. Mənimlə əlaqə saxlayın. Satışda hər büdcəyə uyğun evlər var məndə. Təkrar həyətinə bir də baxağın və evin ümumi çöldən görünüşünə. Fasad işləri yeni görülüb, qutarıb. Fikir verirsiniz, hələ tam qurumayıbdır, baxın. Evin fasadı bugün səhər-səhər vurulubdur. Tam dəqiqliklə qeyd edirəm ki, düşünmüyüm ki, bura nəmişli bir yerdir. Çox əla bir ərazidə yerləşir həqiqətən. Evin çöldən ümumi görünüşünü göstərim. 65 min manata satışa çıxarılıb. Real alıcısına mümkün edilə biləcək qədər endirim ediləcək. Qupcalıdır. Həyətinə təkrar bir də baxağın. Keçəyin evin içərisində doğru. 4 otaqlı. Burada təmir işləri yeni yekunlaşıbdır. Bəzi xırda işlər qalıb, deyərdim ki. Deməli, dəhlizdən solda sanitar qovşaqdır. Tikinti materiallarının qalıqları qalıb burada. Aksesuarlar qoyulacaq satıcı tərəfindən. İkinci etaja qalxan pilləkanlardır. Burada pilləkanın altında belə bir işqaf sahəsi var. Baxın, görürsünüz, qapısıdır. Aça bilmədim qapısını. Deməli, dəhlizdən sağda qonaq otağımız. Pəncərəsi öz həyətinə açılır. Mətbəxidir. İşıqlar qoşulmayıb. Biraz videomuz qaranlıq görünə bilər. Mətbəx də kifayət qədər iri ölçüdədir. Hərəkət eləyəyin. İkinci etaja doğru. 65 min manata satışa çıxarılıbdır. Çox gözəl, rahat pilləkanları var. Pilləkanların kənarlarının prilaları yığılacaq. Ümumilikdə döşəmə bir də laklanacaq. Tam hazır şəkildə alıcısına təhvil veriləcək. İkinci mərtəbədə yerləşir bir sanitar qovşaq və 3 yataq otağı. Cütdaşla tikilib 4 bir tərəfdən. Fundamenti karkas betondur. Buradan eyvana da keçid etmək mümkündür. Evə 4 bir tərəfdən gün işığı düşür. Pəncərlərinin qarşısında heç bir maniyə dayanmayıbdır. Sot yarımdan artıq torpağın içərisində inşa edilibdir. Qiyməti 65 min manatdır. Bugünə bu qədər. Sağ olun, salamat qalın.